Salam dəyərli izləyicilər. Bu gün sizlərə hər hansısa bir xarici dil öyrənirsinizsə, həmin xarici dildə sözləri necə üzrəzbərləmək və ya necə yadda saxlamaq lazımdır? Bu üsullardan birini sizlərə qeyd etmiş olacam. Başlığımız da öyrənmək metodları. Bu bizim birinci metodumuz olsun. Sözləri necə əzbərləmək lazımdır? Gəlin baxaq birinci metodumuz nədən ibarətdir? Birinci metodumuz Krasford oyunu ilə əlaqəlidir. Əvvəlcə buna baxaq, uşaqlar kimi öyrənin. Niyə görə belə bir ifadə yazmışam? Uşaqlar kimi öyrənin. Adətən uşaqlar bir şeyə maraq göstərir və həmin hadisəni oyuna çevirir, özü üçün əyləncəli formaya çevirir və nəticədə həmin oyun uşaqların yadda daha yaxşı yada qalır və uşaqlar hər hansısa bir şeyi öyrənərkən onun mütləq şəkildə dadını çıxarır və onu yaşayır. Ona görə də siz söz əzbərləmək istəyirsinizsə, onu maraqlı hala gətirməlisiniz və ya oyunlar təşkil etməlisiniz. Həmin oyunlar vasitəsilə sözlər daha yaxşı yadda qalır. Ona görə devizimiz uşaqlar kimi öyrənməlidir. Və mən bu gün sizlərə crosswordla necə söz əzbərləmək olar və nəcür söz yadda saxlamaq olar, onları deyəcəm. Əvvəlcə görək crossword nədir? Crossword xanalardan ibarət oyundur. Bir növbətə slaydda mən sizlərə qeyd edəcəm. Nəcür oyundu? Yəni nəcür kanallardan ibarət bir oyundu. Oyunumuzun adı crossword. 2-ci gəlirik söz hissəsinə. Hər hansı bir xarici dilin öyrənilməsi zamanı ən əsas məsələ sözləri bilməkdir. Yəni düşünün ki, xarici bir adam gəlir Azərbaycana. Azərbaycan dilində danışmaq üçün nələri bilməlidir? Təbii ki, ən birinci növbədə sözləri bilməlidir. Hətta belə deyək, təbii ki, söz deyəndə qrammatikanı bir kənara atmırıq, amma nəzərə Nəzərdə saxlayın ki, biz uşaq olarkən hər hansısa bir qrammatik qaydanı bilirdik, 5 yaşına qədər, məktəbə getməyənə qədər, də dadursuz məktəbə gedənə qədər. Xeyr, hər hansısa bir qrammatik qaydanı bilmirdik, amma biz yaxşı bir şəkildə özümüzü ifadə edə bilirdik. Nəyin vasitəsi ilə? Sözlərin vasitəsi ilə. Və təbii ki, ətrafımızda insanlar danışırdı və biz insanlara baxıb eyni zamanda sözlərlə cümlə qura bilirdik. Təbii ki, geniş həcmli cümlə qurmurduq, amma qısa cümlələri rahatlıqla qura bilirdik. Deməli, söz hər hansısa bir xarici dilin öyrənilməsi zamanı ən mühüm məsələdir. Və hər hansısa bir xarici dili öyrənərkən əsas sözləri öyrənmək lazımdır. Məsələn, elə söz var ki, biz onu heç Azərbaycan dilində bir dəfə eşidə də işlətməyək. Elə sözlər olur, siz özünüz də bilirsiniz ki, terminlər var. Bəzi dələ sözləri var ki, biz onu bir həftədə bir dəfə fişdədə işlətməyik. Amma elə sözlər də var ki, biz onu hər gün istifadə edirik. Məsələn, mən, sən, biz, o bu sözləri hər gün istifadə edirik və yaxud gəlmək, getmək, oxumaq, yazmaq. Ona görə hər hansısa bir dili öyrənərkən əvvəlcə baxın görün, hər gün gündəlik hansı hərəkətləri və ya hansı şəxsləri, hansı sözləri istifadə edirsiniz, həmin sözləri öyrənin. Bir də ən sonuncu yadda saxlamaq. Bu isə artıq prosesin azıdır. Mətte yadlaşımızda nələr yaxşı qalır, nələr az qalır. Yadlaş az və uzun müddətli olaraq iki yerə bölünür, qısa müddətli və uzun müddətlidir. Qısa müddətli məsələn belə bir şey ola bilər. Siz hər gün görüşdiyiniz dostunuzla bir söhbətlər edirsiniz. Və təbii ki, bir həftə ərzində hər gün görüşürsünüzsə, hər bir detal təbii ki, sizin yadınızda qalmayacaq. Bu qısa müddətlidir. Salamlaşırsınız əvvəlcə salam, necəsən? Yaxşı, sən necəsən? Bu formada salamlaşırsınız və bu qısa müddətli yaddaşa aiddir. Yəni salamlaşırsınız, daha sonra görüşdən sonra sabah artıq yaddınızdan çıxmış olur. Amma yaddaşımızda nələr uzun müddətli olaraq qalır? Yaddaşımıza da dərin iz qoyanlar. Məsələn, söhbət eləyərkən hər hansısa bir affektalı və yaxud hər hansısa bir hadisə baş verərkən, məsələn, siz söhbət eləyirsiniz və bu anda bir maşın gəlir sizin yanınızdan sürətli bir şəkildə keçir. Yəni bu sizin həyatınız üçün bir təhlükə oyunur. Bu sizin yaddaşınızda həmişə qalacaq. Yəni uzun müddət qalmış olacaq. Ona görə elə proseslər etmək lazımdır ki, sözləri öyrənərkən bu bizim yaddaşımızda yaxşı bir şəkildə qalsın. Buna misal olaraq məsələn elə Krasford üsulunu demək olar. Krasford nədir? İndi isə buna nəzər yetirəcəyik. Krasford ingilis dilində də elə, gördüyünüz kimi crossword sözlərin kəsişməsi. Yəni sözlərin təyinatının və ya mənasının tapılması üzrə qurulmuş oyun deməkdir. Və burada oxuyaq. Daxil edilmiş sözlər kəsişərək crossword torunu və ya crossword cədvəlini əmələ gətirmiş olur. Yuxarıda da şəkildə var. Görürsüz, ingiliscə sözlər verilib. Məsələn, acid sözü verilib. Bu tərəfdən də yağ sözü alınır və ya apple sözü alınmış olur. Və xanaların birində tələb edilən sözün ipucu, xanaların birində tələb edilən sözün ipucu, digərində isə tələb olunan söz daxil edir. Bax bu üst səni çox yaxşı yadda saxlayın. Məsələn görürsüz acid. Aciddəki 3-cü hərfi i və ya i hərfi artıq digər sözün 2-ci hərfi olmuş olur. Həmçinin biz 2-ci hərfi ikinci sözü də tapdıqda fikir verin, yazdıq m hərfi. Bu isə apple sözünə bizi tapmağımıza kömək edir. Və bu formada sizə crossword verilir, aşağıda da verilir. Tutaq ki, m nümunədə göstərəcəm. 2-yə yazır tutaq ki, ən yuxarıda. 2-yə yazır ki, alma belə yadda saxlaya bilərsiz. Alma mötərizədə ingiliscə. Və artıq alma sözünü bilirsinizsə, apple-dır. Yuxarıdan aşağıya doğru apple yazırsınız və bir sütun dolmuş oldu. Baxırsınız bu tərəfə, kapital sözü var. Görürsüz? Artıq P hərfinin tapdığınızsa, tutaq ki, verir ki, siniflərdən biri və yaxud farmasiyalardan biri, kapitalizm, tutaq ki, və ya kapital. Bu hissədə artıq kapital sözünü də ipucu olaraq tapa bilərsiniz. Yəni hər hansısa bir sözün tapılması burada digər sözün tapılmasını daha da asanlaşdırır. Buna görə də fərqli bir metoddur. Yadda saxlamaq üçün siz bunlardan istifadə edə bilərsiniz. Və siz mütləq şəkildə günlük proqram tərtib etməlisiniz. Əgər xarici dili hər hansısa bir sözünü öyrənmək istəyirsinizsə, mütləq şəkildə vacib deyil bir gündə 20 söz öyrənəsiniz. Bir gündə tutaq ki 5 söz öyrənin, ikinci gündə 5 söz, üçüncü gündə dördüncü gündə. Bu sizin yaddaşınızda daha yaxşı yadda qalacaq. Nəticə bir gündə 20 söz öyrənməyiniz. Yəni biri var 4 günə 5-5 öyrəni birmiş bir söz öyrənmək. Bu sizin yaddınızdan daha gec çıxacaq. Nəinki bir günə 20 sözü bir dəfəlik öyrənmək. Günlük proqramınızı mütləq şəkildə tərtib etməlisiniz. Daha sonra davamlı öyrənmək. Məs dediyim davamlı öyrənməyə bir misaldır. 1-ci gün bəzi tələbələrimiz və ya bəzi dil öyrənən şəxslər 1-ci gün öyrəndiyi 20 söz digər 4 günü öyrənmir. Sadəcə elə 1-ci gün öyrəndiyini deyir ki, bununla kifayətlənir və təkrarlamır. Amma bir də var ki, 1-ci gündə, 2-ci gündə, 3-cü gündə, 4-cü gündə az-az amma davamlı şəkildə öyrənmək, mütləq davamlı şəkildə öyrənmək lazımdır ki, sözlər yaddan çıxmasın. Və sözləri öyrənərkən təqlim metodlardan istifadə edə bilərsiniz. Bu metodları öyrənərkən hər metodun, öyrəndiyiniz hər metodun yaxşı xüsusiyyətlərini götürərək öz metodunuzu yarada bilərsiniz. Bəs sizə deyim ki, bu əlavə sizə stimul verəcək. Məsələn, mənim özüm də xarici dil öyrənərkən və hazırda da öyrənirəm. Öz metodumu yaratmağa çalışıram. Həm insana çox müsbət bir emosiya verir, çünki ən azından sizin metodunuz olur, özünüzə aid edirsiniz metodu. Həm də yəqin ki, burada yazılmışlar da yaxşı başa düşdük, hər metodun yaxşı xüsusiyyətlərini götürərək öz metodunuzu da yaxşı bir şəkildə yaradırsınız. Və ən əsas məsələlərdən biridir. Xüsusilə maraqlandığımız sahələrə yönələrək həmin sahədəki sözləri və bu sözlər vasitəsilə də ən çox işlənən sözləri öyrənə bilərsiniz. Mənim əhətetə dair məsələn klassik musiqiyə aiddir. Mən elə hansısa bir ə, piano ifaçısının, tutaq ki, Beethoven olsun və ya başqa bir piano ifaçısının, bəstəkarın yaradıcılığına baxıram. Tutaq ki, orada təbii ki, musiqiyə aid terminlər də olacaq, amma ən çox işlənən sözlər də olacaq. Məsələn Yaradıcılığına baxıramsa Beethoven. O flan e, ildə, flan şəhərdə, flan ölkədə anadan olub. Ən çox istifadə olunan sözlərdən biri də anadan olmaq. Yəni biz özümüzü də ifadə edərkən, hər hansı bir qarşı tərəfə məlumat verərkən e, CV tutaq ki, yazarkən biz deyirik ki, flan ildə, flan vaxtda biz anadan olmuşuq, tarixi qeyd edirik, düzdür? Və yaxud orada işləyə bilər ki, Beethoven flan tarixdən flan tarixə qədər bu sahə ilə, bu sahə üzrə çalışıb. Onun ən çox Ə, izlənilən əsəri və ya ən çox qulaq asılan əsəri budur. Görürsüz qulaq asmaq ən çox istifadə edilən sözlərdən biridir. Yəni hər hansısa bir sahə sizin maraq dairənizdirsə, bundan istifadə etməyə çalışın və təbii ki ə, bu sözdə daha yaxşı, daha vacib ə, metod olmuş olacaq. Ən axırdakı sözə diqqət edək. Fransız siyasətçisi Ducter Levisin sözüdür. Diqqət hafizənin kəlbətinədir. Bu nə deməkdir? Buna baxaq. Hafizədə bizim ə öyrəndiyimiz sözlər və yaxud məlumatlar qalır, hafizəmizə köçürülür. Və bu nə vasitəsi ilə köçürülür? Diqqət vasitəsi ilə. Kəlbətinin işi ümumiyyətlə nədir? Hər hansısa bir, ə, tutaq ki, mismari taxtadan qopardmaqdır, düzdür? Kəlbətinin də eyni ilə funksiyası hər hansısa bir sözü və ya hər hansısa bir hadisəni bizim hafizəmizə köçürməkdir. Yəni diqqətin belə bir mühüm xüsusiyyəti var. Diqqət nə edir? Hər hansısa bir məlumatı bizim hafizəmizə dərtdib köçürür. Ona görə hər hansısa bir sözü öyrənərkən və ya hoxud da tapşırıq edərkən, xüsusilə sözlərin öyrənilməsi zamanı, çalışın diqqəti ə, verin sözün özünə. Bəzi tələbələrimiz və ya izləyicilərimiz sözləri öyrənərkən ə, hər hansısa bir videoya baxır, kənarda video qoyur və ya mahnıya qulaq asır. Onda artıq diqqetimizin bir hissəsi mahnıda, bir hissəsi sözdə olduğuna görə tam şəkildə o bizim hafizəmizə köçmür. Ona görə mütləq sözləri öyrənərkən diqqətimizi sözlərə yönəltmək lazımdır. İndi isə sizlərə crossword necə işlənir və ya hansı formada olur, onu deyəcəm. Diqqətlə baxsanız, crossword yuxarı hissədə verilib. Və 1 yazılıb. Baxıram, 1 hansı tərəfdədir? Bu hissədə. Görürsüz, aşağı yana və aşağı nə deməkdir? Yəni aşağı yuxarıdan aşağıya doğru biz sözləri yazacayıq tapsaq. Yana doğru da məsələn ikini alma sözü verilib, düzdür? Hər biriniz bilirsiniz ki, alma ingilis dilində apple deməkdir. Ona görə 2-yə baxıram, 2-nin yazıldığı yeri buradı görürsüz, 2 burada yazılıb və yana doğru. O zaman A hərfi bura, bu hissəyə. Apple-da 2 dənə P hərfi var. P hərfi bura və 4 dənə P hərfindən sonra L və E hərfləri gəldi. Sonra baxıram 1-ə. 1 bir aşağı deyir. Yəni yuxarıdan aşağıya doğru. O zaman baxıram 1 hardadadır? Ən yuxarıda. Yuxarıdan aşağıya doğru. Sadə sözü ingiliscədə nədir? Bir çox artıq izləyicimiz bunu bilir ki, simple sözüdür. Yəni bura S, bura I, bu hissəyə M. Görürsüz P artıq mən Apple-dan da tapmışam, simple-da da P var. Yəni üst üstə düşür. K sonra L və E hərfləri. Fikir versəniz, burada 4-cü sözün 2-ci hərfin də tapmış olduq. Ona görə 4-cü sözə baxaq. Hörmət sözü verilib bizə və yana doğru yazmalıyıq. 4 də burdadır. Deməli 2-ci hərfi E idi. Hörmət sözü təbii ki, çoxlu sinonimi var, amma 2-ci hərfi E olan burada respekt ola bilər. Yəni R E S P E K T Görürsüz artıq tamamilə düzgün gəldi. Yəni 1 2 3 4 5 6 7 dənə oldu və doğrudan da simpledakı e, respektdəki e ilə tamamlandı. 3-ə baxaq. 3-də bizə kitab sözü verilib, kitab sözü. Amma diqqət edin, biz 3-ü yuxarıdan aşağıya doğru yox, yana doğru va görürsüz yana doğru. Yuxarıdan aşağıya doğru yazsaq səhv olar. Yana doğru yazmalıyıq bu kitab. Kitab da nədir ingiliscədən? Book. Ona görə b o oq, yəni book. İndi burada bir dənə də belə bir şey var. Beşi verib burada. E, gözəl sözü verib. Baxıram gözəl sözünə, bu hissədə 5-incidir. Görürsünüz, yana doğru gözəl sözün yazmalıyəm. 5-dən yana doğru bu hissəyə doğru yazıramsa, gözəl də ingilisçədə nice deməkdir. Bu hissədə yazıram nice. Mhm. Bir də baxıram altıncıya. Maşın sözü verilib. Maşın sözü də ingilisçədən cardır. Yəni h aş k-dır. Aşağıdan yuxarıya doğru yazmalıyam. Görürsüz altıncını. Deməli 6 altı burdan başlayır. S hərfidir. A və r er hərflərini yazıram. Bu da olur car. Yəni ingiliscədə isə car və ya ud car. Bir dənə qaldı burda nə? Bir dənə qaldı 3, amma bu dəfə 3 aşağıdan yuxarıya doğru yazmalıyıq. Fikir verin. Burdakı 3 yana doğru yazıldı bu. Buradakı üç isə aşağıdan yuxarıya doğru. Arasında sözü. Arasında da ingilis dilində betweendir. Çünki B ilə başlamaldısa biz bura between yazmalıyıq. B ilə başlayan və arasında tərcümə kimi ifadə olunan betweendir. B E Daha sonra T hərfi burada var. W 2 dənə E hərfi. Tamam, bu W olsun. 2 dənə E hərfi və axırda da N hərfi. Bu formada gördüyünüz kimi hər birini rahatlıqla doldurduq. Və demək olar ki sözlərdə düz tapdıq. Əks halda hər hansısa bir yerdə toquşma baş verəcəydi. İndi sözləri təşkiləsasaq, alma sözü oldu, nə? Book. Kitab sözü oldu. Daha söz alma sözü oldu, Apple, kitab oldu Book. Hörmət oldu. 4-ə baxırsınız burada Respect. Ola bilər ki, hər hansısa bir sözü bilmirsiniz. Tutaq ki, arasında 3. Üç. Baxırsınız, 3-də nə yazmısınız? Məsələn, aşağıdan yuxarıya doğru between. Artıq bu sözün qarşısına bir plus qoyursunuz, çünki mən bunu yeni öyrənmiş oldum. Ümumiyyətlə crossword mən burada kiçik vermişəm. Çox böyük crosswordlar yaradaraq bu formada siz sözləri öyrənə bilərsiniz və bu maraqlı metodlardan biridir. Və bir neçə metod var ki, mən sizə o metodlar barəsində danışacağam. Sözləri daha yaxşı o cür yadda saxlaya biləcəksiniz. Bu günlük bu qədər, bir növbəti video dərslərdə görüşərik. Sağ olun.